nədir Ağboyunlu dövləti deyil. Ağboyunlu dövləti yaranmışdı keçən dəfə 1468-də. Süqut eləyəcək nə vaxt? 1503-cü ildə. Amma Ağboyunlu dövlətinin yaratılmışdan əvvəl, biz Ağboyunlar dövlət olmamışdan əvvəlki proseslərinə baxacaq Ağboyunların. Ağboyunlu bir dövlət olmamışdan əvvəl, bir də dövlət olandan sonra. Ağboyunlar kimlərdir? Oğuzların Bayanqurlu nəslindəndirlər. Qaraqoyunlar hansından idi? Onlar baharlıdırlar, bunlar da Bayanqurludur. Testlərə çox vaxt son dövrlərdə Ağboyunlu, Qaraqoyunlu yazmırlar, baharlı Bayanqurlu yazırlar. Biz bilməliyik ki, Bayanqurlu kimdə Ağboyunlulardır. Bunlar da 14-cü əsrdə Diyarbəkirdə özlərini nə yaradırlar? Bəli, bəylik yaradırlar. Diyarbəkirdə mərkəzi, Diyarbəkir olan Qaraqoyunun mərkəzi halində Van. Bunu da yaradan kimdir? Pəhləvan bəy. Pəhləvan bəy. Pəhləvandan sonra hakimiyyətə gəlir Qara Yuluq Osman. Yuluq Osman. Bu Qara Yuluq Osman Uzun Həsənin atasıdır. Yox, babasıdır hələ. Qara Yuluq Osmanın hakimiyyəti dövrü təsadüf edir 14-cü əsrin sonu 15-ci əsrin əvvəlləri 30-cu illərinə qədər davam edir. Amma problem nədir burada? Biz keçən dəfə Azərbaycan tarixində bu dövrdə keçdik ki, bir tərəfdə Qaraqoyunlular var, Qarayibisi, sonra var Cəlairlərdən Sultan Əhməd, aşağıda da var Teymurilər. Teymurilərin də müttəfiqi kimi idi Şirvanşahlar. İndi bunlar qaçmışdı hara? Osmanlıya. Osmanlıya. Bunlar Osmanlı ilə müttəfiqdir. Teymur ilə də Osmanlının arası olmadığına görə Teymurlar avtomatik kimlə müttəfiq olmuş olacaq? Ağboyunlarla. Teymurlar da müttəfiqdir Ağboyunlarla. Yəni o Bağdat döyüşü, Ankara döyüşü filan olanda Ağboyunlar Teymurlara bir növ kömək edirdilər. Hətta Ankara döyüşündən sonra 1402-ci ildən sonra Qara Yuluq Osmanın müəyyən ərazilərin idarəsi verilib Teymur tərəfindən. Amma sonradan münasibətləri pisləşəcək. Biz əsas məsələ gəlirik Ağboyunlu dövlətində kimə? Bunlar sadəcə giriş hissələridir. Bizə lazım olan şəxs Uzun Həsəndir. Uzun Həsən. Uzun Həsən bir sultan olmamışdan əvvəl, bir də sultan olana qədər. Uzun Həsən özü bəyliyidə Tarifə İttifaqında hakimiyyətə gələcək 1453-cü ildə. Ümumi hakimiyyəti gedəcək dövlət yaranana qədər 1468-ə. Ümumi 78-ə. Bu dövrlərdə hələ ki dövləti yaratmayıb Tayfə İttifaqının rəhbəridir. Neyiniyə bu dövrlərdə? Gedir Trabzon Yunan İmperiyası ilə qohum olur. Yunan İmperiyası ilə qohum. Oradan bir xanımla ailə həyatı qurur. Yəni qədim dövrdəki biz nicat diplomatiyaların hamısını bilirik ki, nəyə xidmət edir? Siyasidir hamısı və müəyyən ərazilərin əldə edilməsinə xidmət edir. Eyni şəkildə bu da gedib Trabzon Yunan İmperiyası ilə qohum olub, oradan Qaradənizə çıxırlar. Mən bu Trabzon Yunan İmperiyası harada yerləşir çıxardır? Xəritədə harada yerləşir? Trabzon bilirsən harada? Türkiyədədir. Bu da oradadır da. Bax bu o Türkiyənin xəritəsidirsə. Bu Türkiyənin xəritəsidir. Bax bu Qara dənizdir. Bu ərazidədir Trabzon Yunan imperiyası. Bəs deyərsiniz ki, axı həmin dövrlərdə 15-ci əsrdə bəs Osmanlı. Osmanlı bunların hələ ki hamısını əhatə eləmir. Axı yavaş-yavaş gəlib tutacaq bunları. Balaca bir Konya'da yaranmış bir sultanlığı idi. Trabzon Yunan İmperiyası ilə qohumdur. 1453-də hakimiyyətə gələndən sonra bunlarla da hara çıxırlar? Qara dənizə. Digər tərəfdən Osmanlılar Konstantinopolu fəth ediblər. Nə var? 1453-cü ildə. Həmin o fətihdən sonra Osmanlı Konstantinopoldan keçən ticarət yollarını alır öz əlinə. Və rüsumu da artırır. İki qat artıq rüsum qoyur. Və dünya dövlətlərinin də həmin dövrdə bir alternativi yoxdur. Ki, sən şərqdən gələndə Avropaya getmək üçün Konstantinopol, ona görə qızıl körpü deyirlər Konstantinopola, oradan keçməlisən, elə Avropaya getməlisən. Osmanlı da deyir ki, onsuz da başqa bir variantları yoxdur, nə inəyəcəklər? Amma variant tapılır. Variant tapılır təbii ki, insan həmişə o çətin vəziyyətdə qalanda variant tapır. Rüsumu iki dəfə artırır, bundan sonra artıq Avropa dövlətləri fikirləşir ki, nə inəməliyik, biz dəyişməliyik. Böyük coğrafi kəşflər meydana gəlir. Artıq okean ticarəti, dəniz ticarətinə başlayırlar. Və həmin bu
Trabzon Yunan İmperiyası uğrunda Osmanlılarla Uzun Həsənin, Ağqoyunluların bir problem yaşayacaklar. Deməli, burada Uzun Həsəndir. Bu Trabzon Yunan İmperiyasıdır. Bu tərəfdə də kimlərdir? Osmanlılar. Osmanlılar həmin dövrdə hakimiyyətdə kimdir? Sultan Mehmet, II. Mehmet. Fatih II. Mehmet. Biz demişdik ki, biz bunu Azərbaycan tarixində yenə görəcəyik. Fatih II. Mehmet. Mehmet. Hələ, necə? Malatya. 1473-də. Trabzon Yunan İmperiyası ilə görə mübarizə başlayır Ağqoyunlularla Osmanlılar arasında. İlk döyüşləri baş verir 1461-ci il Qoyulu Hisar adlanan yerdə. Qoyulu Hisar döyüşündə Ağqoyunlular qalib gəlirlər, Osmanlılar məğlub olurlar. Həmişə sual olunur ki, yəni Ağqoyunlu hələ dövlət deyil, balaca bir bəylikdir. O boyda Osmanlı necə qalib gəldi ki, bəs Osmanlıya necə qalib gəldi? Bu səbəb ondan ibarətdir. Yəni biz təsəvvürümüzdə canlandırdığımız bütün Osmanlı ordusu getməyib onların üzərinə. Ki balaca bir bəylikdir, hə Ağqoyunlu bəylik. Sən onu o qədər ciddi qəbul edəməmişsən. Müəyyən bir vilayətin qoşunun göndərmişsən onların üzərinə. Onlar da o qoşunu məğlub edirlər. Təsadüfdən belə bir şey baş verir. Məğlub edirsən. Amma artıq bu məğlubiyyətdən sonra Osmanlılar bir özlərinə gəlirlər ki, biz deməli ciddi bir problemlə üzüləyik, bu problemi həll edəməliyik. Testlərdə ən çox salınan məsələlərdən biri bundan ibarətdir ki, bizi əsas nə ilə çaşdıracaq? Bir yazacaq Ağqoyunlular, bir də yazacaq Ağqoyunlu dövləti. Biz 1468-ə qədər keçdiyimiz bu Qoyulu Hisar döyüşüdür, Trabzonun bitirilməsidir, Dövrmüş döyüşüdür. Bunlar Ağqoyunlulara aiddir. Amma Ağqoyunlu dövlətinə aid deyil. Bizə testdə yazacaq ki, uyğunluq gözlənilməmişdir. Ağqoyunlu dövləti ilə Osmanlılar arasında ilk döyüş baş verdi Qoyulu Hisarda. Xeyr. Çünki hələ 61-də dövlət deyildilər. Neysə, bunlar uzandan sonra Uzun Həsən diplomatik danışıqlara getməyə çalışır Osmanlılarla. Arasız anası Sara xatını göndərəcək Mehmetin sarayına və sonunda tərkik qarşısında iki təklif irəli sürəcək Mehmetə ki, ya Trabzonu tutmaq, yəni Trabzonu tutmaq fikrindən daşın. İkinci bir məsələ də ondan ibarət olar ki, yaxşı, tutacaqsansa, oradan da bizə bizim gəlinimizə düşən payı ver. Mehmet də deyir ki, təbii ki, birincini eləməyəcəm. Yəni sizin dediyiniz birinci şey sizə mən Trabzon tutacağım. Yəni də Trabzon tutacağım. Sizin dediyiniz o xahişi eləməyəcəm. Onu ikinciyə baxarıq. 1461-ci ildə Osmanlılar neyləyirlər? 1461-də həmin bu Trabzonu tuturlar. Trabzon neylədir? Tutuldu. Trabzon Yunan İmperiyasına son qoyuldu. Bəs yaxşı, Ağqoyunlu Trabzonu itirdisə, deməli Ağqoyunlunun həyatında nə baş verdi? Həmin bu Qara Dəniz məsələsi. Bəli, Qara Dənizə çıxışını itirdi. Çıxış itirildi. Testlərdə çox çıxacaq qabağımıza. 15-ci əsrin 60-cı illərinə aiddir. Və yaxud Ağqoyunlu Trabzonun itirilməsi nəticəsində Qara Dənizə çıxışını itirdi. Ondan sonra artıq Ağqoyunlu bir növ dövlət yaradana qədər Osmanlı ilə elə də çox münaqişəyə girmir. Əsas fikir yönəldilir hara dövlətin yaradılmasına. Keçən dəfə biz Qaraqoyunlu keçəndə orada dövlətin yaradılması proseslərini də gördük ki, 1467-ci ildə o döyüş baş verəcək. Hansı döyüş? Muş döyüşü. 1467-də Muş döyüşü. Bu Muş döyüşündə Qaraqoyunlulara qalib gələcəklər. Sonra gələcəklər 1468-də Qaraqoyunlu dövlətinin varlığına son qoyacaqlar. Həsənəli öldürüləcək. Ondan sonra 1468-ci ildə nə olacaq? Dövlət yaradılacaq. Bəli, Uzun Həsən tərəfinlə. Həm Ağqoyunluların, həm də Qaraqoyunluların bir dənə paytaxtı olub. Onların ikisi də haradır? Təbriz. Təbriz ilk şəfə haradan paytaxtı olmuşdur? Vəvadiləri. Başqa hansı dövlətlərin paytaxtı olub Təbriz? Sadəcək. Yox, Maraq əyirlərdir. İşin bax, yox. Başın getdi. Vəvadiləri, Ağqoyunluların, Qaraqoyunluların. Başqa? Albaniya. Səfəvilərin. Albaniya, yerdən bizə Albaniya Sonradan Azərbaycanda 12-ci əsrdə yaranan dövlət hansıdır? Eldənizlərin paytaxtıdır. Və Sülakilərin paytaxtı eyni şeydir də. Və Sülakilərin paytaxtları? Orada da olub Təbriz. Marağa, Sultaniyə və Təbriz. Sonradan da biz Təbrizi harada gördük? Qaraqoyunlu və Ağqoyunlu dövlətində. Deməli, Ağqoyunlu hökmdarların qısa şəkildə burdan yazaq. Birincisi elə Uzun Həsəndir.
Uzun Həsən. Və Həsən Padişah 1468-1478. Sonra gələcək bunun oğlu Sultan Yaqub. 1478-1490. Sonra gələcək Bay Sungur. 1490-1492. Sonra gəlir Rüstəm. 1492-1497. 97-də gələcək Gödək Əhməd. Əhməd. 1497-də cəmi 7 ay hakimiyyətdə olacaq. Ondan sonra da bir tərəfdə Əlvənd Mirzədi, digər tərəfdə də Murad Mirzədi. Bunlar mübarizə aparacaqlar və sonra öz aralarında böləcəklər dövləti. İndi baxaq görək bu hökmdarların hakimiyyəti dövründə nələr baş verib. Bir dən buna fikir verin. Yaqub, Bay Sungur, Rüstəm. Necə? Yaxşı. Gəldik Uzun Həsənin dövrünə. Baxaq görək dövləti yaradandan sonra Uzun Həsən hansı tədbirləri həyata keçirdi? 1468-1478. Kimdən? Hələ ona bax. Ona var, deyilə düzdür, Venesiyanın ittifaqa başlayırıq. Başqa ona deyəcəkim ki, Şirvanşahlarına qohumluq əlaqələri yaradıb Uzun Həsən. Çox önəmli bir məlumat. Gəldik, Uzun Həsən yenidən dövlət yaradandan sonra fikrin hara yönəldir? Osmanlıya yönəldir. Ki, mən qisas alacağım Osmanlıdan. Həmin dövrdə Avropa dövlətləri də Osmanlıya qarşı birləşiblər. Roma papasının bağçılığı altında. Hətta xaç yürüşü də təşkil edirlər Osmanlıya. Venesiya-Osmanlı müharibələri də olub. Avropada Venesiya-Osmanlıya qarşı olan bir qüvvədir. Alboyun və Neynir, ümumiyyətlə Avropa dövlətlərində çalışdığı bir məsələ bundan ibarət ki, şərq ölkələrində iki dənə bir-biri ilə qarşı mübarizə aparan dövlət tapsın, onların başı bir-birinə qarışsın, belə dövlətlər zəifləsin, biz daha rahat nüfuz edə bilək. Eyni şəkildə Uzun Həsən gedir Osmanlıya qarşı Venesiyaya ittifaq bağlayır. İlə ittifaq, hərbi ittifaqdır bu. Hərbini də böyük şəkildə yazar, çünki bəzən dostluq falan yazırlar. İl 1472-ci ildədir. Venesiya deyir ki, sən rahat olmadı, bütün sən müharibəyə, bir dənə sən müharibəyə başla, qalın hamısı bir şeydir. Venesiya onu satır mı? Hərbi iki yəni satır. Deyil qalın. Hə. Satır ki, Venesiya göndər, bir yək gəmlərdir. Ki, sən müharibəyə başla, döyüş silahları, gəmilər falan mənliydi, ordu silahlar. Uzun Həsən deyir ki, hər yaxşı. Müharibə onun üçün 1472-ci ilə növbəti döyüşü baş verəcək Osmanlılarla Ağqoyunlar arasında 5 şehir döyüşü. Bir tərəfdə də burada Osmanlılardır, bu da Ağqoyunlardır. Ağqoyunlar burada məğlub olur, Osmanlılar qalib gəlirlər. Sonra növbəti iki döyüşləri də var. 1473-cü ildə Malatya. Burada artıq Ağqoyunlar qalib gəlir, Osmanlılar məğlub olurlar. Döyüşün əsas məqsədi nə idi? Döyüşün əsas məqsədi təbii ki, ticarət. Ümumiyyətlə, həmişə nə deyirsiniz sizə ki, onu nəyiyyatınızda sağlayın? Müharibələrin əsas səbəbi ticarət. İqtisadiyyatdır. Müharibələrin bütün səbəbi iqtisadiyyatdır. Burada da məsələ nədən ibarətdir? Kim o ticarət yollarını ələ keçirəcək, orada ağalıq eləyəcək, kim o tacirlərdən gələn rüsumu alacaq və yaxud digər məsələlər. Otluq belə görüşündə artıq Osmanlılar qalib gəlirlər. Ağqoyunlar məğlub olur. Artıq Ağqoyunlar otluq belə döyüşündə məğlub olandan sonra bir daha Osmanlı ilə münabişəyə girmirlər. Osmanlı Ağqoyunlu məsələsi burada başa çatır. Amma Uzun Həsənin bir dənə xeyirli övladı var. 1474-cü ildə bu Uğurlu Məhəmməddir. Uğurlu Məhəmməd 1477-ci ildə atasına qarşı üsyan qaldırır. Bəli ki, bəsdir, yerlik biz gələk hakimiyyətə. Üsyan qaldırır Uğurlu Məhəmməd. İndi təbii ki, Uğurlu Məhəmmədi kim çəkəcək öz tərəfinə? Osmanlılar. Osmanlılar. Uğurlu Məhəmmədi Osmanlılar çəkir öz tərəfinə. Uğurlu Məhəmməd üsyan qaldırır. Uzun Həsənin qəzəbindən qorxaraq gedib Osmanlı sarayına sığınır. Hətta, yəni baxın, necə istifadə edirlər. Yəni, xəyanətdən necə istifadə edirlər. Gedir Osmanlı sarayına sığınır. Osmanlı hökmdarı 2. Mehmet. Gəlir özü ilə Uğurlu Məhəmmədi evləndirir. Bəli, evləndirir və düz gətirir Uğurlu Məhəmmədi hara hakim təyin edir. Ağqoyunlu Osmanlı sərhədinə. Əgər Uzun Həsən Osmanlılar üzərində yürüş eləmək istəyirsə, oğlununla döyüşə girib, onu məğlub edib, elə daxil olmalıdır Osmanlı sərhədinə. Bəli, bu izdivacanda bizim bu gödə kəhmət dediyimiz şəxs də olur. Bir babası Ağqoyunlu hökmdarı Uzun Həsəndir, bir babası
Osmanlı Sultanı Fatih II Mehmet'di. Ama uşağın özünün bəxti gətirir, biz deyil gətirir. Öz bəxti gətirmir. Uzun Həsən daha sonra baxır ki, neyim, hara dedim, kimlə dövüşüm, bizim də həmşə getdiyimiz bir dənə yer haradır? Gürcüstan. Şirvanla yox, Şirvanla araları yaxşı, çünki qohumluq münasibətində Şirvanla məsələnin bağlıydılar, səfərlərlə də qohumdular bir tərəfdən. 1477-1478-ci ildə də gedir Gürcüstana. Gürcüstan tutulur, Şərqi Gürcüstan tutdu. 1478-də də nə olur Uzun Həsənin? Uzun Həsənin nə olur? Allah rəhmət eləsin. Bəli, 1478-də də ölür. Uzun Həsənin ölümündən sonra hakimiyyətə kim gələcək? Sultan Yavuq. Sultan Yavuq dövrü bizdən üçün nə kimi qiymətləndirilir? Bir durğunluq dövrü kimi. Niyə durğunluq dövrü? Yox, dəyişim bəzi şeylər var. Durğunluq dövrü. Bayağıdan deyirəm, beynində nəsə olmalı Uzun Həsənin hakimiyyətinin ilk dövrlərində. Uzun Həsənin hakimiyyətinin ilk dövrlərində 1468-1469-cu ildə Teymuri Əbu Səidin yürüşü olacaq. Teymuri Əbu Səid yürüş edir Ağqoyunlar üzərinə ki, bəs biz Qaraqoyunlarla müttəfiq edirik, sən kimsən gedib Qaraqoyunlara varlasın qoymuşsan, biz gəlirik Qaraqoyunlu səltənətin bərpa etməyə. Uzun Həsən edir ki, hər yaxşı. Bəli, məğlub eləyir bunları və nə olur? Əbu Səid geri gedir. Və həmin bu, yaxşı, onu danışanda deyək. Gəldik Sultan Yaqubun dövrünə. Yaqubun dövrü biz durğunluq dövrü deyirik. Nəyə görə? Qüdrətli bir hökmdardan sonra hakimiyyətə gəlib, sadəcə həmin dövrdə olan uğurları qoruyub saxlayıb Sultan Yaqub. Başqa elə bir önəmli hadisələrdən Ərdəbil hakimliyin keçəndə görəcək ki, bir dən bura əhli yazar. Ərdəbil hakimliyinə qarşı mübarizə aparacaq 1480-ci ildə, yəni 88-ci ildə Şahdağ ətəyində döyüş. 1490-da da hakimiyyətdən gedir. 90-da o gedəndən sonra Baris Sungur gəlir, elə bir şey yoxdur bunun dövründə oxumağa. Daha sonra Rüstəm gələcək. Rüstəmin dövründə bir dənə döyüş yazacaq biz 1492-ci il Bərdə döyüşü. Bərdə döyüşündə bir tərəfdə Rüstəmdir, digər tərəfdə Baysungurdur. Baysungur burada məğlub olur, Rüstəm qalib gəlir, ona Rüstəmə kömək edən yenə burada kimdir? Ərdəbil hakimləridir. Amma halbuki 2 ildən sonra Şəməsi döyüşündə 1494-cü ildə Rüstəm Ərdəbil hakimi Sultan Əlini də öldürdürəcək. Bu da Sultan Əlinin ona elədiyi yaxşılıq. Sonra Rüstəmi də qoyduq kənara, gəldik Gödək Əhmədə. Gödək Əhmədin dövrü islahatlarla yadda qalır. Gödək Əhməd bir növ Osmanlı təcrübəsini də bilir deyə Osmanlı təcrübəsini yatırmaq istəyir Ağqoyunlu sarayına. Vergiləri azaltmaq istəyir, soyurqal paylanılmasını dayandırmaq istəyir. Əyanlar da deyir ki, sən kimsən? Soyurqal kimdə dönülür? Soyurqal indi qeyd eləyəcək 15-ci əsrdə Qaraqoyunluların dövründən başlayır paylanmağa xidmət müqabilində. Hə, sülhün nəticəsindən 7 aydan sonra Gödək Əhmədə öldürürlər, belə bir şanssızlıqla üzləşir. Ən sonda, onu da buradan qeyd eləyək. Nəhayət 500-cü ildə bu hakimiyyət uğruna mübarizələr, şəhzadələr arasında hakimiyyət uğruna mübarizə dövləti parçalayacaq Əbhər sülhü ilə Ağqoyunlu birinci qolu, Əlvənd Mirzənin başçılığı ilə və Ağqoyunlu ikinci qolu, Murad Mirzənin başçılığı ilə. Bəli, Ağqoyunlu birinci qoluna 1501-ci ildə Şərul döyüşü ilə səfədilər. Şah İsmail yox, İsmail son qoyur birinci qoluna, ikinci qoluna da 1503-cü il Alma Bulağı döyüşü ilə yenə bu dəfə Şah İsmail səfədilər son qoydular. Bu da oldu bizim hansı dövlətimiz, Ağqoyunlu dövlətimiz. Şərul dövlətindən sonra Şah Şərul döyüşündən sonra bəli, daxil olur Təbrizə və Şah titulunu qəbul edir İsmail. Bu oldu Ağqoyunlu dövləti. 15-ci əsr sosial-iqtisadi həyata gələndə bu biraz geniş mövzudur. Geniş mövzudur və önəmli mövzudur. Nəyə görə? Biz artıq burada yeni vergi növləri və torpaq mülkiyyət formaları görəcəyik. Bir də idarəçilik sistemi lazımdır bizə Ağqoyunlu ilə Qaraqoyunlu. Bir də o idarəçilik sistemlərə baxaq. Sasanilərin dövründə torpaq vergisi nə idi? Xostaq. Xarak. Xostaq nə idi bəs? Xostaq edir. Şərti torpaq mülkiyyətidir. Bəli, şərti torpaq mülkiyyətidir. Sən verirsin əli Sasanilərinə? Gezi. Bəs ərəblərdə? Zir. Ərəblərdə məhsul verirsin əli bəs? Zişir. Siz ərəblərdə can verirsin,
bilmir, siz nə deyirsiniz? Can verir, siz gəlir, aynı, siz gəlir. Dediyiz, mən yox dediyim. Məhsul verirsiniz. Hə, məhsul verirsiniz dediyim. Xarab de. Yox. Yox. Ərəblərdə? Ərəblərdə məhsul, yaxud torpaq vericisi, nədir? Torpaqlar da ərəblərdə özünə gəlindir. Yox, demin, demin. Veyf dindir, şeydir. O torpaq mülkiyyət forması. Demin, mənə. Demirəm ki. Zı, ə. Nə? Ayıqdır. Niyə yaxşı? Zəkat verir. Sədəqə deyəlim də. Sədəqə. Sədəqə olsun. Rıqla kəsə zəkəm. Yox, kəsməyəcəm. Mən deyim. Hə, ərəblərin dövründə torpaq vericisi. Haram vezi. Həqiqətən hər şey. Yaxşı, 5 hərflidir. Bir dənə siz. Üçüncü hərfi nəsə var şey. Kostak. Kostak. 6-dir. Öyle. Harap. Harap. Harap sasanilər var, axı ərəblərdə deyil. Hə, harap istəyir. Demirəm. Demiyəcəm. Bəhrə, yox. Bəhrəniz keçməmiş. Bəhrəni indi yazacaq. Aslında keç, postlaq. Yox, mən deyim, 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 deyim. Acaba, hansı da heç bir yorulcam bile. Ən ağla gəlir, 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 adi bir şey gəlir. Gəlir, adi bir şey, çox sadə bir şey. Yəni, niyə burada yerikdir? Mən də prosiyadan çıxar. Mən çox olmadan yerik. Kızlar siz deyilir, olma. Beşinci hərfansa. Yo yo mən açmıyım, açmıyım, açmıyım. Bir az açmıyım. Açmıyım, açmıyım. Yo mən baş açmıyım. Yo baş gedir axı. Açam da mənim, baş getməsin. Beşinci hərfi. Lezzetin olsun. Xərat. Hadi, xərat da yerik. Bu ne, bayağı da olsun. Xərat. Xərat. Oytasa, ayında, xərat yerik. Ama bunu özümüz elədik ki. Video elədik. Emin öyledik. Gəldik, ümumiyyətlə 15-ci əsrdə ağ boyunlu və bu qədərdə qara boyunlu yazaq. Aşıq qruplara 1-4-7-8 deyibiz. Qara boyunların nəyinə? İdarə etmə sistemində. Dövləti təbii ki, kim idarə edəcək? Qara boyunlu var. Yox, dövlətin başında duran şəxs hansı ki, duğudaş? Şah. Patşah. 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 Bu birinci yerdədir. Dövlətdə padişahdan sonra gələn ikinci şəxs birisi kimdir? Xeyr, vəzir deyil. Yəqin o. Əmir Əli Üməra. Əmir Əli Üməra. Hər şeylərin oradan da başlayır. Bəli. Ordu komandanı deməkdir. Kimsə nələ demişdir ki, nə? Üməra nə deməkdir? Qoşun deməkdir. Əmir Əli Üməra, yəni Ül Üməra bütün qoşunun başçısı. Daha sonra gəlir din xadimləri. Sədr. Sədr əzəm. Din xadimi. Hə, ən sonda, indi ən sonda yoxdur, dördüncü yerdə kimdir? Baş vəzir. Baş vəzir də nə işlə baxacaq? Maliyyə işlərinə. Axtan başlıq, mənə axtan deyək. Sahibi divan adlanır. Sahibi divan, ali divanın rəhbəridir. Şey, elə bir ki, nazirlər kabinetidir. Divan nazirlər kabinetidir. Ali divanın rəhbəri. İki dənə də... Orqan var, bir ali divan var, bir də kəngaş var. Ali divan nədir? Nazirlər kabineti. Nazirlər kabineti rəhbəri kimdir? Baş nazir. Bəs, kəngaş. Kəngaş nədir? Kəngaş hökumların özünün qapalı, bax, kəngaş, qapalı məşvərət orqanıdır bu. Qapalı orqan, məşvərət orqanı. Xüsusi komandadır. Hə, bu hökumdarın öz övladlarıdır, yaxın adamlarıdır. Bunlarla yığışıb elədiyi məşvərətdir. Bu da adlanır kəngaş. Ali divan isə təbii ki, yenə təbii ki, məsləhət verici orqandır. Ağ boyunlu, qara boyunlu. Bu idarə etmə sistemidir. Bizə bunlardan çox sual düşəcək. Yazacaq Əmir Əli Üməra. Padişahdan sonra ikinci yerdə kimdir? Əmir Əli Üməra. Yaxud maliyyə işlərinə kim rəhbərlik edir? Deyəcəksiniz baş vəzir. Sonra gəlirik bunların dövrünə torpaq mülkiyyət formalarından yeni bir torpaq mülkiyyət forması yaranacaq. Digərləri olduğu kimi qalır. Soyurqal. Soyurqal həmişə deyirdik, bunu nə ilə yadda saxlayırıq? Soyuruq qalır bizdə. 15-ci əsrdə yarandı. 15-ci əsrdə yarandı. Xidmətə görə verilir. Xidmətə görə. Və necədir? İrsidir. Çünki biz indiyə qədər xidmətə görə verilən iki dənə torpaq mülkiyyət forması görmüşük. İqta, uc, sasanilər,
Selçuklarda. Osmanlı'da Tim vardı, sonradan ziyamet meydana geleceği. İki ne demişti, çıktıracak. Dehli'de hansılardı? Dehli'de zemindar. Dehli'de zemindardı ve şeyde... Zacirdar. Zacir. Sasanilerde neydi bayağı dediğiniz? Posta. Bu ilk defa ve irsidir. Yani söz artık o iz yerine oturdukça soyudu, dövlətdən qaldı bizdə, soyurdu. Və yaxşı bir şey deyil ha, yaxşı bir şey deyil. Çünki dövləti zəiflədir. Hə, o dövləti zəiflədir, o feodal üçün yaxşıdır. Təbii ki, feodal üçün yaxşıdır, amma dövlət üçün yaxşı bir şey deyil. Məsələn, və bu zəif hökümdarlar var, sildim Rüstəm, məsələn. Rüstəm hakimiyyətə gəlir, qardaşını öldürüb hakimiyyətə gəlir. Əlbəttə, fəadalları öz tərəfinə çəkmək üçün nə qədər deyilsin, soyurqal paylayır. Aşağı təqdir. Və həmin an soyurqal olan şəxs də bundan sonra gəlir, neymir? Hökumdarı saymır. Hökumdarın göstərişinə əməl edəmir. Çünki artıq o torpaq onun özünündür. Ona görə, yəni, səfəblər gələn kimi bu soyurqalı sıradan çıxardacaq, onu ancaq din xadimlərinə verəcəklər, xüsusi bir bəxşiş kimi. Soyurqal, bir də iki növ vergimiz, yeni vergimiz yaranacaq burada. Məhsul və yaxud torpaq vergisi olacaq mal cəhət. Bir də sudan istifadəyə görə bəhrət. Bunlar gedəcək düz 19-cu əsrdə daxil olmaqla vergi növlərimizdir. Ən sonunda da mövzunun axırında mədəniyyət var. Mədəniyyətdə 15-ci əsrdə Qaraqonlularda bir dənə abidə var 1465-ci ildə. Təbrizdə Göy Məscidi. Mən Göy Məscid şey etmək istəyən deyil. O İrəvandakıdır. İrəvanda da Göy Məscid var, Təbrizdə də var. Məsələn, bizə memarlıqdan sual yazanda yazacaq Təbrizdəki Göy Məscid. Biz bilməliyik ki, Təbriz deyilsə bu nədir? Qaraqoyunludadır. Orada ilə yazmayıb ki, sən Qaraqoyunlu testi işləyirsən, Alqoyunlu testini işləyirsən, sən mən sənin xanlıqda istəməyəcək də. Xanlıqda şeysə 1764-də İrəvan xanlığına aiddir. Gəldik növbəti 1483-cü bu da Alqonlara aiddir, Həşk Behişt sarayı. Behişt, Sultan Yaqubun dövründə, bu da memarlıq oxuyunda öyrənəcəksiniz. Çünki bizə mütləq şəkildə bir dənə memarlıq sualı düşəcək, mütləq şəkildə. Bir dənə də sosial-iqtisadi həyat düşəcək. Bu 3-11-də ola bilər, 12, o da ola bilər, 13-14-də ola bilər. Məsələn, memarlıqdan bu il, daha doğrusu mədəniyyətdən bu il düşüb 19-cu əsr mədəniyyəti. İqtisadi, sosial nə sual? İqtisadi çox sadə, bir dənə uyğunluq sualı yaza bilərik sizə. Ki, yazar ki, 15-ci əsrdə Azərbaycanın sosial-iqtisadi həyatı üçün səciyyəvidir. Cavabda yazar, səciyyəvi deyil daha doğrusu. Bir dənə variantdə yazar ki, xidmətə görə iqta torpaqlarının paylanması. Sən avtomatik bilməlisən ki, 15-ci əsrdə iqta yoxdur. Onun əvəzində nə var? Soyuqal. Oldu bu nə? Ən çox o düşür Səfəvilərdən. Səfəviləri keçəndə görəcəksiniz. Yazın 17-ci əsrin ikinci yarısında Səfəvi dövlətinin idarə etmə sistemi, yəni bilim, sosial-iqtisadi həyatına aiddir. Xidmət müqabilində tiyulun paylanması və dinin torpaqların vəqfadlanması. Mütləq şəkildə bir dənə bu sualım var. Sualınız daha doğrusu. Sualı salıca sevdiniz bu vaxta. Suala... Ha, və olacaq. Mütləq şəkildə. Bir mədəniyyətdir, bir sosial-iqtisadi həyatdır. Belə, bu oldu bizim bugünkü dərsimiz. Bir də bir şey deyəcəkim sizə, hə, sizə mən şey deyəməm ki, sosial-iqtisadi həyat serisi. Tamam, onda gələn məsələ edəyik. Bəli, vergilər bir də torpaq mülkiyyət formalarıdır. Tarı video, əlmək. Necə? Video, tarı. Bəli, tarı. Video, əlaqsı. Kanala belə olmaq.